İlham Əliyev danışıqlar masasına oturduqdan sonra 2005-2006-cı illərdən söhbət gedir. Bu sərt mövqeyi ortaya qoyub və 2016-cı ilə qədər bütün beynəlxalq güclərə qəbul etdirib ki, 1. keçmiş dağlıq Qarabağ ətrafındakı 7 rayon azad edilir. 2. keçmiş dağlıq Qarabağın statusunun müəyyənləşməsi gələcəyə saxlanılır. Azərbaycanlı qaçqınlar tam şəkildə qaydandırın və yerləşəndən sonra referandum keçirilir. 3. referandum yalnız dağlıq Qarabağı deyil, bütövlükdə Qarabağa həyat edir. Paşinyandan stat Azərbaycan, Azərbaycanlıların sayı üstünlüyü olmayana qədər Qarabağda referendum keçirməyəcəyini elan etmişdi. 4. Daha sonra kommunikasiyaların açılması, Naxçıvana yol, eksklavların qaytarılması gündəmə gəlir. Başqa sözlə desək, İlhaməliyev 44 günlük savaşa qədər bütün prinsiplərini danışıqlarda iştirak edən tərəflərə qəbul etdirməklə siyasi qələbəsini təmin etmişdi.